Vətən uğrunda, onun azadlığı yolunda canını qurban verərək şəhidlik zirvəsinə ucalanlar heç vaxt unudulmur. Öz ölümləri ilə ölümsüzlüyə qovuşurlar. Ölümsüzlüyə qovuşan igid, qəhrəman vətən oğullarından biri də Fəxri Qəribzadədir. O, 15 dekabr 1993-cü ildə Bərdə rayonunun Güloğullar kəndində anadan olub. Uşaqlıqdan yoldaşlarından cərdliyi, qoçaqlığı ilə seçilən Fəxri Yunan-Roma güləşi ilə məşğul olub və bir çox nailiyyətlər əldə edib. Vətənə bağlı, çılğın təbiətli olan Fəxri 2013-cü ildə hərbi xidmətdən qayıtdıqdan bir müddət sonra yenidən ordu sıralarına qayıdaraq müddətdən artıq hərbi qulluqçu kimi xidmətə başlayır. Sentyabr ayının 27-sindən başlayan vətən müharibəsinin ilk günlərindən döyüşlərdə iştirak edib. Oktyabr ayının 10-da şəhid xəbəri gəldi. 2 gün ondan qabaydı ki, mənimlə danışmırdı. Əlaqəsi yox idi evlə. Şəhid xəbəri gəldi. Mən çox üzüldüm. Amma qəlbə bizim olduğu üçün demək olar ki, sevindim. İstəyirdi ki, hər şey yaxşı olsun. Hər şeyin yaxşı olmağına çalışırdı. Bizim ata yurdumuz, ana yurdumuz Şuşa olduğu üçün əslən Qarabağlıyıq, Bərdədə yaşamışıq. Hər zaman deyirdi ki, şəhid olmamışdan qabaq. Şuşanı alacaq, ora bayraq taxacaq, oradan sizə torpaqları aldıq, zəfər bizimdir deyəcəyik. Mehbarə xanım bildirdi ki, həyat yoldaşı vaxtsız vəfat etdiyindən övladlarına həm ata olub, həm də ana. Lakin Fəxri böyüyəndən sonra ailəsinə atasının yoxluğunu unutdurub. Nişanlı idi, müharibədən sonra evlənəcəkdi. Vaxtsız gedişi ilə bu arzusuna çata bilmədi. Bugün həm də onun doğum günüdür. Yaşasaydı 27 yaş olacaqdı. Bu günlərim dekabrın 15-i, onun anadan olan günüdür. Özü olmasa da biz onun doğum gününü qeyd edirik. Döyüş yoldaşlarla, qohum-əqrabalarla biz onun doğum gününü qeyd edirik. O mənim həm atam idi, həm qardaşım idi. Biz atasız olmuşuq, o mənə ata olmuşdu. Arxaydı, dayağıydı. Yəni deyirdi, mən elə eləyərim, sən atasız olduğunu hiss eləməyəsən. Eləmişdi də. Fəxr edirəm ki, onun kimi qardaşım var. Murov dağı istiqamətindən başlayaraq Talış kəndi, Su Qovşan, Ağdərədə ən şiddətli döyüşlərdə qəhrəmancasına iştirak edib. Döyüşlərdə fərqlənib, şücaət göstərib. Böyük nailiyyətlər olurdu, yaralıları çıxardırdı, şəhidlərimiz olurdu, onları çıxardırdı döyüş meydanına. Yəni qorxmaz idi, heç nədən qorxmurdu, cəsur idi. Arzusu Şuşanın alınmağı idi. Bugün zəfər bizimdir. Ancaq o yoxdur. Yaxınlarını gözü yaşlı qoydu getdi. Lakin şəhidlər unudulmur deyirlər. Onlar müqəddəsləşir. Şəhidlər torpağa deyil, ürəklərə gömülür.